Milli təhsil məəssisələrində koronavirusla bağlı vəziyyətə dair Təhsil Nazirliyi açıqlama yayib. Açıqlamada deyilir: Ölkəmizdə pandemiyayla əlaqədar olaraq 2020-2021-ci tədrisində dərslər həm əyani, həm də distant formada təbliq edilir. Bakı, Sumqayıt şəhərləri və Abşeron rayonunun ümumi təhsil məəssisələrinin fəaliyyəti əyani olaraq həftədə 2 dəfə, digər şəhər və rayonlarda isə əyani formada həftədə 3 dəfə uyğunlaşdırılmış tədris planları əsasında təşkil edilir. Respublika üzrə ümumi təhsil məktəblərində bu günə olan məlumata əsasən ümmlüklükdə ibtidai təhsil səviyyəsi üzrə təhsil alan 625394 şagirddən 7868 nəfərin valideyni və övladının tədris prosesində əyani şəkildə iştirakından imtina etməsi ilə bağlı iltizam sənədi imzalayıb. Yeni tədris ilindən etibarən məktəblərə gələn işçi sayı 65460 nəfər olub. Respublika arasında fəaliyyət göstərən məktəblərin binasına daxil olan bütün şəxslərin hərarəti yoxlanılır. 37.1 dərəcədən yuxarı olan şagirdlər və ya işçi heyəti məktəbə buraxılmır. 21 sentyabr 2020-ci il tarixində hərarəti 37.1 dərəcədən yuxarı olan şagird və işçi heyətinin sayı Bakı şəhərində 21, bölgələrdə isə 29 nəfər olub. Hərarəti yüksək olan şagird və işçi heyəti barədə tibb müəssisələrinə məlumat verilir. Bu şəxslərin müvafiq qaydada test olması nəzərdə tutulur. 21 sentyabr 2020-ci il tarixinə olan məlumata görə Əslində başlayandan bu günədək 95 şagird və 26 işçi heyəti olmaqla 121 nəfərdə koronavirus aşkarlanıb. Həmin şagirdlərin əksəriyyəti yuxarı siniflərdə təhsil aldıkları üçün ümumi təhsil məktəblərinə gəlməmişlər. Bu şəxslər ümummilikdə 346 nəfərlə təmasda olmuşlar. Bu günə olan məlumata əsasən koronavirusa yoluxma ilə əlaqədar Rəsulkarəsində cəmi bir məktəbdə Qubba rayonu Qamqam -qam kənd orta məktəbində 8 müəllimin virusa yoluxması səbəbindən Ağanın formada tədris təyindirilib. Distant formaya keçil edilib. Müəllimlər arasında kütləvi yoluxmanın səbəbi olaraq sosial məsafənin qorunmaması və şəxsi gigiyena vasitələrindən istifadə edilməməsi ehtimal olunur. Bakıda müəllim və şagirdlərdə koronavirus aşkar edilməsi səbəbindən 4 sinifin fəaliyyəti distant formaya keçirilib. Ötən günlər ərzində şagirdlər arasında məktəb daxili yoluxma halları aşkar edilməyib. Qeydə alınmış yoluxmaların ailə daxil şəraitdə baş verməsi müəyyən edildi. Təhsil Nazirliyi bütün şagirdləri, valideynləri, müəllimləri və işçi heyətini sosial məsafəni qorumağa, şəxsi gigiyenik fasilərdən mütəmadi olaraq istifadə etməyə və sanitar gigiyenik qaydalara əməl etməyə çağırır. Ümumi təhsil